Salam müəllimlər, mən Arzu Əskharova. Bu gün sizə MHM kitabından bir maraqlı sualı izah edəcəyəm. Dair verilmiş ədədin 45-ə bölünməsindən alınan qalığı tapın. Özə 23 dənədir. Yəni beşlər, birlər toplamda 23 saydadır. Mən nə edəyəcəm? 45-ə bölünmə qaydası nədir? Eyni zamanda 5-ə və 9-a bölünməlidir. Təsəvvür edin ki, mən bir ədəd deyim, məsələn 1246. 1246-nı mən 1200 üzərinə gərək 46 kimi yaza bilərəm da. İndi yəni mən burada bir taktikə istifadə edəcəm. Nə edəcəm? Qoy bu 5 dənə qalsın qıraqda. 23-dən 5-i çıxıram, yerdə qalır 18 dənə rəqəm. Yəni 5 birlər. 18 dənə 5 birləri toplasaq, yəni baxın 5 üstə 1 gələndə 6. Demə 9 cüt belə bir şey yaranır. 6 vur 9 54. 54 9-a bölünürmü? Bəli. Onsuz da vuruluqlardan biri 9 isə, zətən bölünür. Və mən dedim axı, axırlarına 0 yaza bilərəm də bunu. Məsələn 51, 51.020. Nöqtə. Axırda 5 dənə 02 yazaram, rahat olar. Və bu da artıq sonu 0 ilə bitirsə, deməli ədəd e, 5-ə bölünür. Və mən isbat elədim ki, bu sol tərəf, yəni parçaladığım hissə həm 5-ə bölünür, həm 9-a. E, sanki belədək də 510200 üstə gəlinsin 51515 kimi yazmış oldum. Bura onsuz da bölündü 45-ə və mən yoxlamalıyam bu tərəfi. 51 51515-i də siz 45-ə bölsəniz görəcəksiniz ki, qalıq 35 eləyir. Cavab oldu D variantı. Bir dənə yol var əslində, qəşəng maraqlı yoldu. Sadəcə məntiq yoludur belə deyək. E, yəni riyazət müəllimləri əslində əsl qaydasını bilsələr daha yaxşı olar, amma məntiq yolu da var. Necə eləyəcəm? E, 23 saydadır. 22 11 cüt 5 birlər var. 5 birlərin cəmi 6-dır. 11-i vururam 6-ya, eləyir 66. Qıraqda da bir dənə 5 qalır. Toplayıram 71. Siz təzən 71-i 45-ə bölsəz, görəcəksiniz ki, qalıq 8 eləyir. Cavab variantlarında 9-a böldükdə qalıqda 8 olan ədədləri düşünəcəksiniz və o da D variantı çıxacaq. Bu, bu biraz fox fox oldu, amma birinci yol daha qəşəng idi.